Verilişin sponsorları: Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Körpü Mebel və M2U Boutique.
Sarı Bülbül instrumental ansamblı Firdosi mənə çox maraqlıdır. Sənə bayramda xətrinə kim deyib ki? Bax bugün belə həzin notlarda, kövrək notlarda başladı. Mən gözləyirdim daha dinamik, bax gəlişim daha dinamik olsun. Da indi gözəl mahnıdır. Allah rəhmət eləsin Məhəbbət Kazımova, dəyərli sənətkar və onun mahnıları bizim qulaq yaddaşımızdadır. Bu ayrı məsələdir. Amma bu mahnı ilə giriş eləmək, bu mahnı ilə başlamaq, ekran vasitəsilə bizi izləyənlər, hər kəsi niyə sən kövrəldirsən ki? Hadi danış, belə danış, eşidilirsən. Mən deməli, aha, dünən gəlmişəm Tərtərin Kəngəri kəndindən. Yaxşı eləmişsən. Yaşlı Ağbirçək analarımızı getdim orada, nələrimizi ziyarət elədim. Hə, kövrəl, gördün kövrəldi. Onlara da salam, sənə də salam çatdırıram orada Əfrusunə niyə, sonra Gülgəz nənəyə və Fatma nənəyə hamısına salamlarımız. Nənələrə salamlar olsun. Mən bu mahnı ifa elədim. Hə, nənələrimizin xahişi ilə, analarımızın xahişi ilə. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Firdosi Məmmədlinin kövrək notlarla başlamasına baxmayaraq, mən Mikayıl Güləddinoğlu həmişə olduğu kimi pozitiv bir enerji ilə başlamaq istəyirəm. Çünki siz anonslardan sizə bəllidir ki, bugün kimlər qonağımız olacaq, onların hər birinin mahnısını sevə-sevə dinləyəcəksiniz, zövq alacaqsınız, ürək sözləriniz varsa zəng eləyəcəksiniz bizim telefon nömrəsinə, hansı ki şəhər nömrəsinə 012-562-21-23 nömrəsinə. Eyni zamanda WhatsApp vasitəsilə öz ürək sözlərinizi yaza da bilərsiniz. Göndərin, mən Mikayılı da buradan səsləndirim. 050-291-42-42 telefon nömrəsində kollektivin hər bir üzvünə eşq olsun. Bayram ərəfəsidir. Bayramımız bir daha mübarək olsun. Dəyərli dostlarımın hər biri var olsunlar ki, bizlərlə bərabərdirlər. Firdosi, səndən də maşallah yoxdur. Amma sabah bir başqa tempdə başlayarsan da. İndi bilmirəm bugünləri onun bəxtinə düşüb o kövrək notlar. Bugün kövrək notlara toxunmayacağıq. Allah ona can sağlığı versin. Mən onun xətrini çox istəyirəm. O qədər çox istəyirəm ki, bir neçə müddət bundan öncə bir eşənliyi var idi. O eşənliyində dedilər ki, o gəlir. Mən onu yaxından görməmişdim. Orada düzdür, bilmirəm o fərqinə vardı yoxsa yox. Amma gəldi, maşallah olsun. Onu Cənub elə qarşılayır ki, özü cənubludur, amma buna baxmayaraq, belə deyək də, sevmək də başqa bir məsələdir də. Belə, sən tərtərdənsən də, mən bölmürəm bölgələr, amma hər halda məsələn deyirəm də, əgər məni Qubadlı cəmatı çox istəmirsə, sevmirsə, mənim çox da ki yerlərim. Amma məni sevirlərsə, o cür qarşılayırlarsa, bu demək ki, böyük sevgidir. Gəlsin, gəlsin, artıq Elnur buradadır. Elnur Valehi, bir gözəl müşahiyyətlə qarşılayaq. Gəlsin. Gəl, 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 əlbəttə gəl. Vaxtın xeyir olsun. Sağ ol, Allah razı olsun. Necəsiz? Hər şey yaxşıdırmı? Elhamdülillah. Hər şey gözəldir. Mikayılın qardaşımızın verişinə qədər laf hər şey gözəl oldu. Aha. Sənin səhhətin də yerində. Biraz problemlər var idi, inşallah düzəlir. Düzəlir, əsas oldu ki, düzəlir. 30-40% qalıb, əməliyyat prosesi qalıb. İnşallah onu da aşırdacaq. Əməliyyata qədər müəyyən bir proseslər var. Həqiqətən bugün bura qədər çox gözəldir. Yəni İnşallah gözəl də olacaq. Belə potensiallı gözləmirdim, Allaha şükür olsun. Bayram əhval ruhiyyəsi, həm Ramazan, həm Novruz, maşallah olsun qardaşlara da. Allah sizi var eləsin. Əla da əşəndir. Var ol əzim, hoş gəlmişsən. Sən gözəl qardaşsan, Allah sən xətribi istəyə-istəyə. Sevə-sevə sən verir ki, böyle gəlmiş. Var olasın, qarşılıqlıdır əzim, qarşılıqlıdır. Hə, digər qonaqlarımız da var axı, anonslardan görmüşsünüz ki, o qonaqlarımız ilk dəfədir ki, mənim proqramımda qonaq olacaqlar. İlk dəfədir ki, mən onları belə deyək də, üzbə surət görəcəm. Onların birinin adı çox fərqli, elə hər ikisinin adı fərqlidir. Valla, mən ilk dəfə idi o adları eşidirdim. İndi bilmirəm, bu günləri o ünvanlara qərq olacaq, necə olacaq. Amma istəyirəm ki, elə yetərlidir. Ünvan desək, bəs eləyəcək. Ünvan gəlib, xoş gəlib, səfa gətirib. Buyursun, Ünvan. Ünvan, xoş gəlmişsən. Hər vaxtın xeyir olsun. Çox sağ olun, çox sağ olun. Ay, əyləşim. Hə, əyləş, sizin gəlişdə ikinci dəfədir.
İkiniz də olmuşsunuz mənim verişimdə. Nə vaxt? Səhv eləmirəmsə, il yarım keçib bəlkə üstündə. Digər televiziyada mənim qonağım olmuşsunuz. Digər kanalların birində. Bəs mənim, niyə yaddaşımda? Elə ünvan adı ilə olmuşsunuz. Bəli, bəli. Valla, mənə nəsə olub? Valla, mənə nəsə olub? Bəs mən niyə xatırlaya bilmədim? Kimlər idi sonra qonaqlarımız sizlə bərabər? İnanısı, mən də düşünə bilmirəm, yadıma gəlmir. Prodüserimiz deyir, qozaldın ha? Sən məni qozaldın. Sən məni qozaldın. Ərzəviyyatçı. Aha, ünvan, amma da həqiqətən xatırlayır. Sən də xatırlamırsan ha? Qonaqları xatırlamıram, bəli. Qonaqları xatırlamırsan. Bu o deməkdir ki, özündən başqasını görmürsən, yoxsa? Yox, yox, Allah eləməsin, yox, elə bir şey deyil. Sadəcə ola bilər, yadımda qalmayıb. Yadınızda deyil, aha. Olsun, onda belə deyək, ikinci dəfədə qonağımsınız. Amma Kanal S-də ilk dəfədir ki, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox sağ ol, təşəkkür edirəm. O bir qonağımızın adı da fərqlidir. Valla, mən ünvan, mən eşitməmişəm başqa ünvan. Elə o adı da eşitməmişəm. Elə bu yaxınlarda çox dəyərli dostumuz var, çox hörmət etdiyim dostum. Söylədi ki, gələcək, dedim, xoş gəlib, səfa gətirəcək. Bugün də bir gözəl müşahiyyətlə Selay gələcək, Selay! Selay, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sənə yaxa mikrofonluğu verməyiblər də, özün istəməm sən yəqin. Yox, istəmədim mən özüm. Özün istəmədim. Hə. Aha. Yəni, istəmədiklərin çoxdur mu? Olur, hə. İstəmədiyim bəzi şeylər var ki, hə. Var, yəni. Aha. Bəs bu sferada adət ənənə deyir, bu istəmək, istəməmək, istəmək. Səni istəməyənlər də çoxdur, yoxsa? Çox, çox. Mikail müəllim çoxdur, həqiqətən çoxdur. Səbəb nədir? Yəni, onu bilmirəm, valla. Mən çalışdığım qədər kiçiklə kiçik, böyüklə böyüyəm. Amma nədənsə gözü götürməyənlər var. Bilmirəm niyə. Amma bu sahədə çox ürəyi təmiz olmaq da lazım deyil. Hə, onu düzdürsünüz. Bax, elə ürəyinin təmizliyindən o qədər mahnıları var ki, Elnurun. Özü kənardadır. Amma mahnıları dillər əzbəridir. Mən də buna əks olan adamam. Niyə? Əgər bu mənim məhsulumdursa, mənimdirsə bu, bu mənim balam sayılırsa, ona mən sahib çıxmalıyam. Təbii ki, istisnalar var, belə deyək də, gəlirsən, xahiş edirsən, söyləyirsən ki, bax, bu mahnından xoşum gəlir, bu mahnını Elnur, mən ifa eləyim. Amma bir də var, onu ifa eləyəsən, dəfələrlə ifa eləyəsən və adı çəkməyəsən ki, bunun sahibi kimdir? Hələ, Mikail bəy, bir söz deyim sizə, son zamanlar yaman dəbdədir. Elə bir müğənni mahnı ifa eləyir, oxuyur. İki gün keçmir, bir həftə keçmir, götürürlər onu başqa sosial şəbəkələrdə, TikTok dəbdədir də, TikTokda məsəl üçün cover versiyada oxuyurlar. Bir bağlansaydı. Olmaz elə bir şey. İnanın ki, mən nəzir verərəm. Bu mənim uğurumdur. Mən bugün bu mahnını ifa eləyirəmsə, bu mənim uğurumdur. Sən mən bir həftədən sonra mahnımı niyə götürüb oxuyursan xəbərsiz? Olmaz. Bir il keçsin üstündən, sonra götürüb ifa eləyərsən də. Ki, yəni bu mən tanıttırıram da. Bəli, bu mənim mahnımı saat, yəni Azərbaycanda bu özbaşınalığın qarşısını mən elə bilirəm ki, 40 milyonu o günlərdə sildim YouTube-dan. Mahnımı oxumuşdular. Kim oxumuşdu? Gülüm Gülüm oxumuşdu, Niyam Çik, Niyam Salamı oxumuşdu. Özü də oxumuşdu, mənə deyir ki, sən kimsən? Gəl bizim mahnını oxu. Demin də o xalq artısı ilə sən özün bilərsən. Amma mən kiməm, mən reanimasiyadan çıxmışam da. Bir il idi mən reanimasiyadaydım. Aa, mən bunu bilmirdim. İndi gəl çörək yəy, oturay, görək oxumusan, qazanmısan, əcəb eləmişsən. Mən indi burdan ayıbdır da, sən yaşlı sənətkarsan, məndən yaşlı birisən. Gəl görək, bir-birimizi görək. Məndən heç kim havaya etsin almayıb da, müğənnilər olub ki, pul verir, bir belinir. Yəni, sənə zəng etmədən o mahnı götürür. Öz başınalıq zəd olmuşdu orada. Dizin, söhbət bağlandı. Onu bir zarafat kimi xatirəmdə elə qalıb ki, yəni belə deyim, zarafat kimi deyirəm ki, yəni götürüb uğurluq hesab eləmişdi, mən böyəm, mən bunu eləyə bilərəm, mən xanımın sözünə qüvvət verirəm. Bu vaxtda danışacaq, Elnur, bu vaxtda danışacaq, amma mənim dediyim zarafat deyil, reklamlar.
yaşaysın Belek üskünlük hayatın Yaşamın öldürür eşki Boş yere kıskanmaktır hayata Adamın öldürür eşki Deli sevmekten de inansızlık Desten inanmırsa Sonra teç kalırsan ağlıyırsan Dertten dayanmırsa Sen her aklımda beni yanlış anlıyorsun Sonra mesajlar deli sözlerim banlıyorsan Benim kimim var Allah'ımla senden başka Bizde küsüp barışmada dertli anlıyorsan Gele istir kıskançlık onu sevenler anlar Zamandan ötürü ayrılır seven insanlar Seni yitirmek istemirem şahidimdir Allah Ömrüme senden yazılıp hatireler anla Teşekkürler, Elnur, teşekkürler. Kıskançlık adlanırdı senin bu mahnın. Bəli. Kıskançlık, bəli. O kıskançlık nelere sebep olur, nelere? İnan ki, elə sosial şəbəkələrdən bayağıdan deyir. Mənə dinləyicilər biliyorsan, toplum şəklində, orada oyun keçirdim ki, bu ay hansı mövzuya müraciət edir. Mən hər ay bir mahnı yazıram, özüm için yani oxuyuram. Mövzunu da öyrənmək istəyirsə ki, yəni daha maraqlı. Bəli, bu mövzunu da onlar vermişdilər, uğurlu da alındı, yaxşı da alındı, bir çox... Çünki hər zaman qısqanclıq aktual olub da. Bəli, bəli. Qısqanclıq hər, belə deyək də, mövzuda qısqanclığı şaxələndirmək olar. Qısqanclıq sevgidə var, qısqanclıq dostluqda var ki, yaranır qısqanclıq dostluq arasında və çevrilir düşmənə. Mən son zamanların... Elədir mi? Selay. Bir dənə onu elədim ki, kamançayla tardan istifadə elədim aranjimanda. Əla. Buyur, Selay. Elə bizim bu sənətimizdə də var da, qısqançlıq. Ha, bu sənəti demirəm, elə 99,9% var da. Var, əlbəttə. Qısqançlıq, yox. Bu qısqançlıq nə evlər yıxıb, hə? Qısqançlıq başqa şeydir, paxıllıq. Egoistik, bəli. Hə, ego. Egoları var. Ego var, bəli. Amma mən hər dəfə sponsorlardan danışanda ürək dolusu danışıram. Mən də bilirəm ki,
bizi de kıskananlar var. O kıskananlar patlasın. Özde çok var. Çok var, çok var. Sponsorlarımızdan danışmak istedim. İlk olarak Sasna şirketi hakkında. Bilirsiniz ki Sasna şirketi Azerbaycan'ın yerli brendidir. Laminat, parket, MDF, fanera, pol tahtası istehsalıyla məşğuldur ki, həm Azerbaycan'ın bütün bölgelerine, eyni zamanda xarici ölkələrinə də həm toptan, həm də pərakəndə satış edir. Keyfiyyətə söz ola bilməz, çünki Sasna adı varsa, demək ki, bir Azerbaycan brendinin keyfiyyətin adı var. Ekran vasitəsilə də siz əlaqə nömrələrini görürsünüz. Bir daha vurğulayım. 055-244-3164 073-53-53-27 telefon nömrəsi aktivdir. Digər sponsorumuz Körpü Mebeldir. Həm yerli, həm də Türkiyə istehsalı olan zövqlü göz oxşayan evinizi bəzəyəcək mebellər fərqli dizaynda Körpü Mebeldədir. Əlaqə saxlaya bilərsiniz. 055-585-8664 055-388-8664. Digər təşəkkürüm də digər sponsorumuz olan NTU Butikədir, əziz xanımlar. İstər böyük ölçüdə, istər kiçik ölçüdə bütün ziyafət geyimləri, gündəlik geyimlər məhz NTU Butikdədir. NTU Butikdə çox rahat bir ünvandadır. Başkanov qəsəbəsi Ayumolun 3-cü mərtəbəsinə ilə qalxın. NTU Butikdə bir-birindən gözəl libasları siz münasib qiymətə də əldə edəcəksiniz. 051-968-82-82 099-968-82-82 telefon nömrəsi aktivdir, əlaqə saxlayın. Digər bir təşəkkürüm də Butasofa Divan Kresto fabriki nədir ki, hər növ Divan Kresto satışı da var, sifarişi də var ki, təşəkkürlər buna görə Butasofaya 077-717-11-19 077-717-11-19 telefon nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər və söhbəti, belə deyək, onsuz da söhbət edəcəyik, amma istəyirəm bu məqamda da Selaydan bir mahnını eşidək. Daha sonra indi Selay dedi ki, bu cür mahnılar var ki, o mahnıları istər lirik notlarda var, istər belə dinamik notlarda. İndi görək, hansı səslənəcək, səs rejissorumuz hansını səsləndirəcək. Buyurun, meydan sizin. Thank you.
aşma beladır. Bu kız şirin nazlıdır, küsür kez barışandır, Deccal bir şeytandır, aşma beladır. Əla, bu qız küsüb tez barışır, Selay, yoxsa elə küsdüyünü silir? Yox, tez küsmür. Küsəndə də bir yolluq gedir. Bir yolluq gedir. Yəni o qədər. Küsüb barışmaq məncə nə bilmək. Odur ki, Selayın dostları, sevənləri ehtiyatlı olsunlar. Küsdürməyin. Çünki onun xətrini... Necə? Geri dönüş yoxdur. Geri dönüş yoxdur. Mən davanı, kavganı sevmirəm. İnsana baxıram, kim olur olsun. Sadəcə heç dalaşmağı sevən insan deyiləm. Baxıram, əgər xoşuma gəlmirsə, normal vəziyyətdə son qoyuram. Uzaqlaşırsan. Hə, sakit. Dava dalaşla. Sakit, xoşlamıram elə şeyləri. Hə, yəni, ay, bura gəl, gör. Yox, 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 mənlik deyil. Yoxa çıxa bilərəm, itə bilərəm. Aha. Yox, qoy səni istəməyənlər içsinlər. Ümumiyyətlə, bizi istəməyənlər içsinlər. Və mən istəyirəm bu ifalarla davam eləyə, daha sonra hələ danışacağımız çox mövzular var ki, ünvanı dinləyəcəyik və yenə baxıram ki, mən yadıma niyə gəlmir, axı ünvan mənim qonağım olanda. Yenə sən də yadına gəlmədi, kimlərlə qonaq idin? Yox, amma bayaqdan düşünürəm, kiminlə qonaq idim, orada yadıma gəlmir. Amma indi mahnını eşidək bəlkə. Yox, bilirsiniz, mən bir söz deyim də, mən əvvəl başlayanda biraz başqa janrda başlamışdım. Biraz rock deyildi, belə, sırf rock deyildi, o janrın bir qolu idi. Amma son zamanlar başlamışam repertuarımda 6-8 mahnıları əlavə eləməyə, belə deyək də. Çünki məndə elə bir repertuardır ki, o repertuarla düzdür, mən il şənliklərində, məsəl üçün, deyək ki, orada səslənən mahnıları mən də ifa eləyirəm. Amma istər-istəməz tamaşaçılar məndən, belə deyək, iki hissəyə bölünürlər. Bəzilər deyil, yox, elə orada qal, amma deyirəm, yox, bilsiniz, bir dəyişiklik kimi qoy repertuarımda elə bir ki, bu mahnılar da olsun. Çörəkli mahnılar da olsun. Bəli, çörəkli mahnılar. Bu mahnılar da məni, yəni necə qəbul edirsə, artıq sizin ixtiyarınıza buraxıram. Sevə-sevə dinləyəcəyik. Bir söz də deyim, ifa eləməmişdən qabaq, yəni Təkdaş mahnısını oxuyacam. Bu da bizim jurnalist dostumuz Azər Nəsibovun bəstəsidir. İki yeni mahnına ilk dəfə burada səslənəcək. Eksklüziv olaraq. Bəli, eksklüziv sizin verilişdə səslənəcək. Buyurun dinləyək. Gülahınızı çağır kimi, ruhumu okşar.
birbaşa söyleyeli mahnıdır yani. Hə, şey yani belgelerle oynamağa, evli cütlükler, belərək də çok şükür ki ömür gün yoldaşım tək taşı da burada. Və salam da. Ya düz yoldu. Çoxdan da oynamırdım biraz. Oy nəfəsim. Ha, niye ki, yani o kadar da şıdırğı oynamadın axı? Oynamadım, belki çoxdan da böyle mahnılara müraciət eləmirəm. Həmişə böyle düz dayanıb. Böyle oxuma ona ama yaxşı alınıb ha. Hə, alınıb dostlar, necədir? Çox sağ olun. Yaxşı alınıb. Çox sağ olun. Bugün canlı ifalar dolu. Dey, dey, dey. Təkdaş məsələsini. Təkdaş məsələsi? Bilmirəm. Ümmə xanım, bu mahnıda təkdaş sözü var da. Bəli. Ümmə xanım toylara gedəndə gəlinimizə təkdaş hədiyyə edir. Bəli, bəli. Ya həqiqətən elədir. Hə, biz bunu belə düşünmüşük. Əslində, yəni Ümman mənim çox yaxın rəfiqəmdir. Biz rəfiqəyik. Belə bir şey fikirləşdik ki, ay Ümman, mahnıda təkdaş söhbəti var. Gəl biz hədiyyə eləyək toyda gəlinimizə təkdaş. Yəni çox bahalı olmasa da mı yenə də? Nə qızıl olur. Hə, qızıl, hə. Təkdaş bildiyimiz qızıl. Hə, də heç olmasa da bir hansısa bir müəyyən miqdarda yəni. Aha, indi yaxşı, bəs o təkdaşa hədiyə edirsiniz, onun əvəzində nə qədər qanar alırsınız? O, indi qanarları qoyulsun almışsın da, yəni. Yəni, sərf eləsin də, hə? Yox, elədir ki, hər kəsə sərf eləyir. Ona demişəm ki, toy elə danış ki, sərf eləsin. Elə qiymətə, düz olub başımıza gəlir. Az olsun, həmişə olsun. Bəli, bəli. Vaxtımız nə qədərdir, dostlar? Vaxtımız, odur ki, belə eləyək, mənə söyləyirlər ki, telefon zəngləri var, amma vaxtımız çox az qalır deyə reklam fasiləsinə qədər. Zəngləri də eşidərik. Yazılan SMS-lər ki var, Elvin söyləyir ki, SMS-lərə də bax, Mikail, mənə SMS-ləri ötürüblər. SMS-lər, ay maşallah, ay maşallah. Aha. Sabun su qəsəbəsindən sizi salamlayırıq. Aynura xanımdır yazan, qonaqlarınıza salamlar olsun. Canlı da oxusunlar yazıb, oxuyacaqlar canlı da. Aha, salam, hər vaxtınız xeyir olsun. Masallının Şərəfə kəndindən sizə yazırıq. Elnur qardaşıma salamlar söyləyin. Onu gördük, çox sevindik, İzzət yazıb. Masallının Şərəfə kəndindən var olun, var olun. Digər SMS-lər də var, maşallah, çox SMS-lər var. Amma irəliyən dəqiqələrdə hər birini səsləndirəcəyik. Hazırda yenə qısa reklam fasiləmiz var. Reklamlardan sonra görüşürük. Reklamlar. Soruşurlar seni benden, deyirəm ki ayrılmışım. Sen benden, ben senden, ayrılıp ayrı kalmışım. Sevgimiz bir nalıydı, biri vardı biri yoktu. Unutulmazdı o günler, içinde hatıra çok. Sen bana şehir yazardın, ben mahnı besleyerdim. Çölde sevgimiz var idi, onu eşle beliyerdim. Ben sana şehir yazardım, sen mahnı besleyerdin. Körpe sevgimiz var idi, onu eşle beliyerdin. Sen deyerdin ki azizim, ayrılık ne keder gən. Ben deyerdim ki sevgili, bağlayan ben sənə möhkəm. Ay çıxıb akşam olardı, baş koyardım dizim üstə. Hesabləşib ne deseydim, ben deyerdim gözümüz. O zaman sakit olardım, teller nasıl al çekerdi. Sana eşkten danışardım, ayrılığı misal çekerdim. O zaman sakin olardım, teller nasıl al çekerdim. Sana eşkten danışardım.
yaşıyor seven yüreklerle, sevgimin hatirə dəftərinə yazmışam adlı çiçəklərlə. Sənin gedəndən neçə vaxtdır ki durmur gözlərimin yaşı, yaxşı bir usta da yoxdur ki qoydurum sevgimə başdaşı. Mən ölümsüz bilirdim eşki, daha məhv oldu duygularım. Bu eşki yaşadaydı şaşırdı, usa dönmeyeydi arzularım. Mən ölümsüz bilirdim eşki, daha məhv oldu duygularım. Bu eşki yaşadaydı yastığa yatmakla, kovuram vakti zaman geçsin. Ey gözüm ağlama sen ağla, daha ruhum canı terk etsin. Eşik ocağın kalamaktansa, üstüne soyuq su serptin sen. Bu kederle yaşamaktansa, bir daha başım bu ömrüne. Kurtulun ben kara sevdadan, acılarla yaşamak bitsin. Başalım gedim bu dünyadan, ölümüm koy seni incitsin. Kurtulun ben kara sevdadan, acılarla yaşamak bitsin. Başalım gedim bu dünyadan, ölümüm koy seni incitsin. Teşekkürler Elnur, teşekkürler. Güzel sözleri de var mahnının tabii ki. Sen ümumiyyətlə mahnılarında sən söze çok önem verirsen. Bəli, bəli, bəli. O günün günün mahnısının sözleri de özünün de. Bəli, bəli, günüm günüm. 2016-cı ilde günüm günüm, birinci günüm. O günlerde de 3 hafta bundan qabaqda 2 günüm günüm içini oxumuşu. Trendlerdi dediğim kimi. Ve sözleri de tabii ki sən özünün. Söz musun ki, bəli. Ben 2006-cı ildən sahnedeyim. Meyxana ilə gəlmişəm də. Hələ də meyxananın içində, amma getmirəm meyxanama səninlə. Mən özüm yazıb, özüm bəstələyirəm necə, bəstəkar deyə bilmərəm özümə. Evdə varımızdır taxta piyano. Həvəskar olaraq da. Hə, mahnını o vəziyyətə gətirirəm ki, artıq studiyaya ötürə bilirəm. Bir var ağzından eləsən diktafondadır. Mən özüm suluqla verə bilirəm. Qarmoniyalardadır. Eşq olsun. Təbinə qüvvət. Maşallah olsun. Azərbaycanın hüdudlarından kənarda da bizi izleyenler var. Bax, Peter'dan yazırlar. Salam, her vaxtınız xeyir olsun. Bilmirdik bu saatdadır verilişiniz. Sizə baxırıq. Adım Samirdir. Peter'dan salamlar Azərbaycana yazıblar. Teşekkürler var olsun. Salam, her vaxtınız xeyir olsun. Sizi Zabrat qəsəbəsindən izləyirik. Yani qonşumuzsuz ki, Məhəmməddir yazan. Bugün oğlum Qasım'ın 10 yaşı tamam olur, onu qonaqlarınız təbrik etsin, yazırlar. Qonaqlarımız təbrik edirlər. Bir gün olanları 10 yaşı olur da, ilk belə deyək də yuvarlaq, yubiley sayılır. Yoxsa 5-də yubiley, yox 10 yubileydir. Var olsunlar. Qəbələdən sizə yazıram, adım Vüqardır, Oktay. Oktay qardaşımla sizə baxırıq. Zəhmət olmasa bizi salamlayın. Buradan Qəbələyə də salamlar olsun. Salam, hər vaxtınız xeyir olsun. Masallıdan sizə yazırıq. Səhv etmiriksə siz də Masallıdansınız yazılı. Ana tərəfim Masallıdandır. Qonaqlarınızdan gözəl ifa. Gözəl ifalar davamlı şəkildə var. Odur ki, dinleyin. Salam, hər vaxtınız xeyir olsun. Tərtərdən sizə yazırıq, qonaqlarınızı salamlayırıq. Adım Yeganədir. Siz digər kanal istəyən bizə baxın, bizə tamaşa edin. Ağzəbəddən quzaq dolusu salamlar. Aydındır
yazan biz sizi sevimli şoudan izlemişik. İndi də baxırıq nənəmlə Gülarə xanımdır adı. Gülarə xanım, əllərinizdən öpürəm. Var olun, məhz sizlərin şərəfi nədir ki, biz dəvət edirik qonaqlarımızı, onların hər birindən gözəl ifalar da dinləyirsiniz, siz zövq alırsınız. Mən buna tam əminəm. Çünki bax, bugün dəvət etdiyim qonaqlar, mən ilk dəfədir ki, Selayla, amma ümuman söylədi ki, artıq ikinci dəfədir, Nurla belə deyək də, verilişdə ilk dəfədir. Yox, belə görüşmüşük, amma ilk dəfədir verilişdə görüşür və tam belə deyək, veriliş başlayan məqamdan o qədər ürəklə mən aparıcılığımı eləyirəm. Çünki burada ansambl heyəti də, xarbi bir instrumental ansambl neçə vaxtdır bizlərlə bərabərdir, mənlə bərabərdir. Onlar da bilirlər ki, belə deyək də, qonaqlarımız o qədər sakit, amma sakit olmalarına baxmayaraq yerində sözləri, söhbətləri. Mən hər dəfə deyəndə Seyla gülür. Nəsə sözdə adam oxşayırsan, nəsə. Söz deyəndə sən, belə deyək də, nədir sözün? De. Yox, söz demək, sadəcə olaraq gülər üzəndə, nə bilim. Gülürəm. Yox, simandan heç zaman təbəssüm əskik olmasın. Başqa məsələdir. Amma ümumən də çox, düzdür, ümumənin simasında da bir təbəssüm var, amma çox qəribə bir, elə bir ki... Ağırlıq var. Hə, inciyib, bu sahədə, sferada inciyib. Elə o acığa keçib 6-8 deyə. Elədir mi? Bu verişin fanatları da çoxdur. Yəni, bu verişi istəyənlər, əminli. Olanı dedi, o qədər dedilər mənə, nə əzəb, sən dedim, inşallah... Danışarım qardaşını, mən də bir dəfə gedəm. Nə qismət oldu. Və bu ekran qarşısında oturub bizi izləyən bütün dostları salamlayıram, bütün xalqı salamlayıram. Orucların Allah orucu namazlarını qəbul eləsin inşallah. Bir Ravin Əliyevə salam göndərmək istəyirəm bizim. Ravin rejissor. Ravin dostumuz rejissor Ravinə. Ravin partlayış bir klip çəkdi mən üçün. Artıq bilirəm, 3 həftədir biz trenddəyik. Allah Ravinə və onun komandasına can sağlığı versin. Fürsətdən istifadə elədim. Söz vermişdim, qardaşıma salam göndərəcəyəm. Salamlar olsun. Ümman, buyur. Dünəndən deyirəm ki, bəs Mikail bəyin verilişinə gedəcəm. Allah bütün balaları saxlasın, qorusun. Onlar bizim dəyərlimizdir, gələcəyimizdir. Qızım deyir ki, mama, siz həmişə dəyişik salır Zaur bəyinə. Siz deyir, Zaur bəy, yoxsa Mikail bəyin verilişinə gedəcəksən? Deyir, Mikail bəyin verilişinə gedəcəm. Deyir, mən səsimi indi WhatsApp-da atacam, siz Mikail bəyi onu dinlədərsiniz. Qulaq asıram, deyir ki, Mikail bəy, mən sizin bayramınızı təbrik eləyirəm. Adı nədir? İlayda. İlayda. İlayda, buradan sonra neçə yaş var? Birinci sinifə gedir, 6 yaşında. Birinci sinifə gedir. Bəli. Allah bütün baraları sağlasın. Elə mənim oğlumla yaşdı, birinci sinifə gedirlər. Allah bütün baraları sağlasın. Buradan da Dilaydaya salamlar olsun. Dilayda, mən əminəm ki, sən əla oxuyursan. Elə oxumaqda da davam elə. Bəli. Hazırdır, amma vaxtımız, reklamlardır. Reklamlara ayrılırıq, reklamlardan sonra yenə burada gözəl ifalarla.
Teşekkürler Selay. Teşekkürler güzel bir mahnıdan sonra. Mən bir teşekkürlerimi bildirmek istedim. Saz düzümünün görmüş olduğu kimi değişilmez bir addır. Sulduz İmanlıya, ulduzların seçimi olan Sulduz İmanlıya dərin teşekkürlerimi bildirmek istedim. 055-210-39-15 nömrəsi Sulduz İmanlının telefon nömrəsiyle əlaqə saxlaya bilərsiniz. Sulduzun çalışdığı studiya Platin Studiyadır. Platin Studiyada çok rahat bir ünvanda yerleşir. Azarlı metro stansiyasının yanında, Tenis Akademiyasının düz yaxınlığında. Teşekkürler Sulduz İmanlıya söyləyirik ve telefon xəttində tamaşaçımız var. Alo. Bəli. Salam mələkim, hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir sana, qurban olum, ay Mikar. Allah eləməsin, kimlə danışırıq? Mən Qazaqdan danışıram. Mən 81 yaşında bir nənəyəm. Allah sizə ömür versin. Səni çox istəyirəm. Sən gözəl şeylər danışırsan. Pastaya mı sən verilişinə baxırdım. İndi çox narahat oldum ki, Mikailin niyə verilişində başqa bir oğlandır? Buna ne olur? Bırak canına. Nedir ki bu? Bunun, bu danışmıyor. Ona göre çok narahat oldum. O defa zeng eləmişdim. Elədim, prodüsörün dedi ki, şey eləyəsən, danışarsan, sonra zeng eləyəsən, sizi çalıştırarım. Sana qurban olum, seni mən çok istəyirəm. Allah eləməsin, var olun. Çok güzel oğlansan. Mən Qazaqdanam, Qazaqdan. Buradan Qazaqa salamlar olsun. Adınız necədir? Mənim adım dokumentlə Gülarədir. Gülarədir. Ancaq özünü Maya deyən çağırırlar. Maya xanım. Hə, qurban olum. Maya xanım, əllərinizdən öpürəm. Öpürəm sizi, bağrıma basıram. Mən də sizi öpürəm. Çox istəyirəm səni, valla. Elə bax, pastayamı sizin verilişə baxırdım. Deyirəm, indi narahat oldum. Bu oğlan niyə yoxdur? Nə olub bu narak canına? Amma indi rahatsız. Kanal istəyəm. Danışırıq. İndi gördüm, görən kimi zəng elədim. Dedim, yox, verilişə gəlir. Bəli, gəlmişəm, kanal istəyəm. Allah hər kəsin işini avand eləsin. Digər televiziyadaydım, indi gəldim kanal S-ə. Qurban olum, mənim də sənin kimi iki oğlum, iki qızım var. Ha, mənim də Bakıda yaşayır oğlum da, qızlarım da. Allah var eləsin hər birini. Şirkət rəhbəridir, oğlum. Sağ qurban olum, mən səni çox istəyirdim, mən çox narahat idim səndən ötürü. Tövbə. Allah sizləri var eləsin. Bir daha öpürəm sizi, bağrıma basıram Maya xanım, dokumentlə Gülarə xanım. Sənətli sübutdur. Gülarə xanım, var olun buradan Qazaxa qucaq dolusu salamlar və mənim məlumat verirlər ki, digər tamaşaçılarımız da SMS yazıblar. Mikail, bax, bir belə deyək də, sonra ola bilər desinlər ki, təkəbbürlü danışır Mikail falan, amma bunu mən deyəcəm, tam əminliklə deyəcəm. Çünki ilk verilişdən sonra, belə deyək də, digər bir televiziyaya gələndə biraz tərəddüd edirsən ki, sən tamaşaçını toplayana qədər, tamaşaçı o televiziyaya baxana qədər, o proqramda səni tapana qədər müəyyən müddət keçəcək. Amma heç bir ay deyil, 27-si, sabah yox, birisi gün bir ay tamam olacaq ki, mən kanal istəyəm, nə yaxşı kanal istəyəm, kollektiv var olsun hər biri rəhbəri başda olmaq şərti ilə. Niyə deyirəm bunu ki, təkəbbürlük kimi səslənməsin? Gələn SMS-lər onu göstərir ki, tamaşa eləyirlər. Fərqi yoxdur, aparıcı hansı televiziyadadır. Əsas odur ki, aparıcı öz möhürünü vura bilsin və öz sözünü deyə bilsin. Fərqi yoxdur, hansı televiziyada olursan ol. Əflatun Qubadov, mən buradan salamlayıram. Ötən dəfə Əflatun müəllim dedi ki, dedim, Mikail, istəyirsən sosial platformada ol. Orada verilişin olsun, səni axtaran tamaşaçı orada da tapacaq. Var olsunlar, maşallah olsun, SMS-lərə bax. Yəni, sonra elə bilərlər ki, Mikailə yazırlar, mənim şəxsi nömrəmə yazmırlar. Prodüserə yazırlar, prodüser oradan ötürür mənim telefonuma. Bax, yazırlar, salam Mikail müəllim, qonağınızı salamlayıram. Başda sən olmaqla, Mikail müəllim, sizin daimi tamaşaçınız Cəlilabad rayonundan Abbasdır. Hal-hazırda işdə oturub sizə baxıram. Mümkünsə, ana şehrini səsləndirin, xahiş edirəm. Abbas müəllim, var olun, Allah sizləri var eləsin. İşinizdə də uğurlar, işdən bizə tamaşa edirlər. Salam Yevlaqdan, mən də Firdovsu başda olmaqla bayramımızı təbrik edirəm. Qoy məğrəbədir. Yevlaq, aha. Salam Yevlaqdan, mən də Firdovsu başda olmaqla bayramınızı təbrik edirəm. Can sağlığı arzu edirəm. Firdovsinin qardaşı Vüqarı da Vüqar da təbrik edir. Sağ olsun. Hədə Yevlaq. Bəs deyirəm qovum əqrəbədi deyir, yox. Allah var elə, nə olar ki? Salam
Hər vaxtınız xeyir olsun. Zəhmət olmasa Elnurdan gülüm-gülüm manısını Sumqayıtdan Talehdi yazan yazıblar. Aha. Salam, hər vaxtınız xeyir olsun. Binəqədidən Ülkər xanımdır. Qonaqlarınızı salamlayıram. Bax, bu cür xanımlar çağırın. Həm gözəldir, həm gözəldir, həm də davranışları. Hə, həm gözəldir, həm də davranışları. Ülkər xanım yazıb Binəqədidən. Aha. Salam, hər vaxtınız xeyir olsun. Adım Elvindir. Ötən dəfə də yazdım, amma oxumadınız. Elnura məndən salam deyin, məni tanıyacaq. Lənkəranlı Elvindir yazan, yazıb. Lənkəranlı Elvin. Lənkəranlı çoxdur Elvinlər. İndi yazıb ki, məni tanıyacaq. Salamlar olsun, salamlar olsun. Aha. Hər vaxtınız xeyir. Aşıq Telli bizə baxır. Canay Telli, öpürəm səni, bağrıma basıram. Ötən dəfə də Telli bizə tamaşa edirdi. İndi də ekran vasitəsilə bizə tamaşa edir. Yenə həmşək kimi 3 dənə əla. Təşəkkürlər. Sən də əlanın əlasısan. Hər vaxtınız xeyir olsun. Elgündü yazan Lənkərandan belə qonaqlar çağırın. Biz də baxa bilək. Biz... Adlar yazıb ki, bezmiş yolları görməkdən. İndi mən o adları... Allah hər kəsin canı sağ eləsin. Ya, kimi deyirdi? Ya, Selay, o saat bak. Ya, kimdi? Ya? Sonra deyəlim, verilişdən sonra. Sonra? Ya, baş hərfindir. De də baş hərfin, de görək kimdir. Səncə də indi görək... Yox, baş hərfi elədi ki, valla, deyilsə, yəni istəmirəm. Məsələn, hər halda ı dövdə. I deyil, A ola bilər. A? Hə. Ah. Səlim Ammın deyərdim. Necə? Mən bir Ağız Səlim Ammın deyərdim. Bax, tam bunun şəxsidir. Hə, bunun şəxsidir. Qalma qal gitsin. Yo, A-la çoxdur da. Elə ona görə A dedim də. Hə, A-lar çoxdur. Şəxsidir şəxsi ona görə. Hə, şəxsidir. Necəsiz? Necəsiz? Bu şəxsidir. A kimdir məsələn? Ya kimdir? Yaxşı, ikinci hərfin D qalanı mən deyim. İ ola bilər. İ? Hə. Ay yoxdur. Hə? Ay yoxdur. İki dənə, iki sait yan-yana bu nədir? Y olsun. Nə? Y. Ay. Hə. Bəsdir, bura qədər bəsdir. Ay. Ay, bəlkə ardı. Ola bilər. Onu biz... Bəlkə ardı. Hə, görürsən. Mən eynəksiz də uzağı görürəm. Mən bildim də, bildim elə kimi demək istəyirsən. Amma o adı çəkməyə dəyməz. Mən elə ona görə çəkməyəm. Yox, yox. Şeysi, onun adını yazmayıblar axı. Onun adını yazmayıb. O adı... Heç bir dəftərdə yoxdur adam. Yoxdur. Ona görə də o ad deyil idi. Var olsun tamaşaçılarımızın hər biri. Maşallah olsun, bax, Lənkərandan yazıblar, Masaldan yazıblar, Qazaxdan anamız var olsun. Yumaya xanım bax, öz ürək sözlərini vurğuladı. Çox evlatdan da yazdılar. Bu, eləcə də ad günü var. Bax, bu oğlan mehman. Mehmandır da, düz deyirəm də. Aha. Mehmanın sayəsindədir bugün. Mehman kimi oğulların sayəsindədir ki, bugün verilişlərdə biz deyirik, gülürük, eyşənliklərimiz var, şad günlər var. Bax, gözün də qurban edib vətən müharibəsi zamanı. Bizim qazimizdir. Allah sənə can sağlığı versin. Və evladının adı nədir? Allah sənin köməyin olsun. Sağ ol. Buradan anam da bizi izləyir. Aha, adı? Familə xanım. Familə xanıma salamlar olsun buradan. Mən öpürəm. Sən verilişmə də daim baxır. Sən salam göndərdik. Qızım Baharın ayının 21-i ad günü idi. Efirimiz... Adını ona görə Bahar adlandırmışsınız. Bahar günü gəlir. Bahar qızımı təbrik edirəm. Mən də... Neçə yaşı var? 6 yaş tamam. 6 yaşı. Bahar, Mikail əmin səni öpür. Bağrına basır. Atan mehmanın adından. Belə deyək, nənənin adından, babanın adından, qohumların adından, ansambl heyətinin adından təbriklərə qoşuluruq. Bahar, səni öpürəm, bağrıma basıram. Və Fəxrinin də ki, əmsi Yaşarın ad günüdür, yoxsa? Yaşar bizə baxır. Yaşar, yaşa var ol. Haradan izləyir? İsmail Bəylidən, Tərtər İsmail Bəylidən. Hə, Tərtərdən bizi izləyirlər, var olsunlar. Belə deyək, Firdos, sənin İlham adında qardaşın var. Yoxdur, yox, yox. Aha, yox, yazıb ki, yox, yox, niyə görə? İndi prodüser deyir ki, SMS-ləri deyir, bax telefona, qulağıma bir-bir deyir ki,
İlham adında adam da yazıb ki, Firdosiye salamlar söyleyin. Dedim, indi qardaşım var, elə bir İlham yazıb. Ha, görsən, maşallah, sevənləri çoxdur. Var olsunlar. Qardaşlarımız var olsun. Hər biri bizim qardaşlarımızdır, bacılarımızdır. Var olsunlar, baxan gözlərə var olsun. Bax, bu günorta vaxtında kimsə işdədir, kimsə elə evdədir. Evdən ekran vasitəsilə izləyir. İşdən, bax, biraz bundan öncə yazmışdı ki, işdən, Cəlilabaddan səhv eləmirəmsə yazmışdılar. Hər biri var olsunlar. Mən istəyirəm ki, canlı ifalar, ümmanın manısını dinləyək. Ümmanın manısından sonra canlı ifalarla davam eləyəcəyik. Ümmandan, ümman dolu bir ifa səslənəcək. Ne? Maya xanım. Maya xanım Qazaxdandır. Elə bu mahnı da o bir şey Qazaq toğuz tərəfində daha çox saza üstünlük verirlər. Saz onların. Sazlı sözlüdür. Bəli, sazlı sözlü. Elə buyur, bu mahnı Maya xanım üçün gəlsin. Teşekkürler, teşekkürler. Güzel, belə deyə də sümüyə düşən bir ifa ilə davam etdik. Təşəkkürlərimizlə yenə davam edəcəyik ki, mən sponsorlarımıza təşəkkürümü bildirəcəm. Sasna şirkəti, bizim xüsusi sponsorumuz Sasna şirkətidir. Azərbaycanın yerli brendidir və Sasnada laminat, parket, MDF, fanera, pol taxtası
yüksək keyfiyyətdədir və eləcə də Azərbaycanın bütün bölgələrinə, həm də xaricə topdan pərakəndə satışı var. Keyfiyyətə hər dəfə söyləyirəm ki, söz ola bilməz. Çünki məhz Sasnada da sadaladığım bax, bu məhsulları siz yüksək keyfiyyətdən əldə edə bilərsiniz. 055-244-31-64-070-353-53-53-57 telefon nömrəsi aktivdir. Təşəkkürlər Sasna şirkətinə, bizim xüsusi sponsorumuza. Digər sponsorumuz Körpü Mebeldir. Həm yerli, həm də Türkiyə istehsalı olan zövqlü, göz oxşayan evinizi bəzəyəcək mebellər məhz fərqli dizaynla Körpü Mebeldədir. 055-585-86-64-055-388-86-64 nömrəsi aktivdir. Digər bir sponsorumuzsa Entuyu Butikdir ki, Başqanov qəsəbəsi Aygün Molun 3-cü mərtəbəsində yerləşir. Entuyu Butikdə əziz xanımlar nələr var? Həm böyük ölçüdə, həm kiçik ölçüdə, müxtəlif ölçülərdə, bütün ölçülərdə belə deyək, ziyafət geyimləri var, eyni zamanda gündəlik geyimlər var ki, həm çantalar da var, ayaqqabılar da var ki, xanımların zövqünü oxşayacaq hər bir libaslar məhz Entuyu Butikdədir. 051-968-82-82-099-968-82-82 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimiz bu qədər. Yenə söyləyirlər ki, Mikayıl, telefona nəzər yetir, görək nələr yazırlar. Salam Mikayıl müəllim, qonaqlarınızı salam deyirəm. Həmişə sizin verişə baxıram. Verilişiniz digər verilişlərdən çox baxımlıdır. Allah sizə can sağlığı versin və zövqlü səslər olsun. Bugünkü qonaqlarınıza uğurlar əl işarəsi və göz muncuğu. Ya, baxın. Aha. Salam Mikayıl qardaşım, yeni verilişinə uğurlar arzu edir. Qonaqları salam deyirəm. Var olun, Elnur Valiyə dəvət etmişsiniz. Yevlaqdan vilayət Qarabağlıdır. Digər proqramında olmuşuq. Bizi də unutma. Xatırlaya bilmədim. Mən yaddaşma nəsə oldu bey? Yox, mən korona olmadım. Yox, olmadım. Mənə yaxın, məndən qorxdu. Vilayət Qarabağlı, nə vaxtsa ola bilər qonağımız olub, gənc ifaçılarımızdandır. Elnuru da xüsusilə salamlayır. Salam, ərvatın xeyir, uğurlu olsun. Vaxtınız Mikayıl mən sizi İsmaili rayonu yuxarı Zərnava kəndinə salamlayıram. Allah sizi var etsin. Keçmiş bayramınızda səmi qədən təbrik edirəm. Martın 22-si bacım oğlu Vüsal Elburus oğlunun 4 yaşı münasibəti ilə atası Elburus, anası nənəsi, tamam dayıları, xalası və qardaşı Vüqar təbrik edir. Böyük kişi olsun. Allah bütün buralar sağlasın. Sizə yazan daimi tamaşaçınız Tural Akif oğlu İsmaillı yuxarı Zərnava kəndinə. Yəqin ki, elə bu balamızdır ki, ad günü olub. Elədir mi? Şəklini də göndəriblər bizə. Bax, təbrik edirik. Ay, maşallah. Allah saxlasın, Allah maşallah saxlasın. Olsun. Maşallah. Ağcabədir rayonunda yaşayan xanım Lətafət Martın 27-si ad günüdür. 50 yaşı tamam olur. Lətafət xanım, sizi 50 illik yubileyiniz münasibəti ilə təbrik edirəm. Buradan Ağcabədiyə də qucaq dolusu salamlar. Salam, sizi Qax rayonu Zəyəm kəndindən qucaq dolusu salamlar. Sizi çox sevirəm. Mikayıl bəy, sizin verilişiniz daimi olsun. Elnur Valiyyətdən o mahnısını istəyirik. O mahnısını istəyirik. Yəqin o mahnı demək gülüm-gülüm deyir də. Aha. Salam sizə Qubadan yazıram. Verişinizə uğurlar. Qonaqlarınız xoş gəliblər. Xahiş edirəm anamın bugün doğum gündür. Onu təbrik edəsiniz övladı və nəvələri adından. Amma yazmamısınız adını. Yazın adını. Təbrik edirik. Amma adı da yazın. Biz də səsləndirək. Salam, hər vaxtınız xeyir olsun. Mikayıl müəllim, bax, yeni oxuyanları dəvət edin, biz də yenilik görək. Valla, hamı şahid. Yanlar deyil, 2007-dən, 2006-dan profesional səhnədəyik. Sadəcə az-az efirlərdə oluruq. Baxın, İnsanlar yox. Ya, yeni... İndi mən deyəcəm, deyəcəksiniz belə. Bizə deyək, digər SMS-lər, valla, çox SMS-lər gəlib. Ümman, bəli. Bax, buradan deyirəm, tam. Özü kəsilib eləmir, ayrı beləcə də gedir. Günah sizin özünüzdədir, əzizlərim. Valla, mən o qədər əsəbləşirdim ki, düzdür, səhhəti ilə bağlı idi, kənarlaşmışdı. Amma
o qədər əsəbləşirdim ki, mən onu izah eləyəndə, axı mən musiqi məktəbimi bitirmişəm, musiqini bilirəm, yəni özümə görə bilirəm. Tarix sahəsini 5 bitirmişəm, sonra fortepianonu bitirmişəm, yəni məlumatlıyam solfejiyadan, musiqi ədəbiyyatından. Və baxırdım ki, Elnur özü ortada yoxdur. İndi səbəbi var idi, yox idi. Yəni səhhəti ilə bağlı. Amma bugün şükür Allaha ki, gəlib və söyləyir ki, bəli, bu mənəm. Amma Allah, sizə nə olmuş? Sizə nə? Yox, doğrudan deyirəm də. Yəni bugün deyirsiniz ki, məsələn, mən gör, məsələn, 10 ildən çoxdur səhnədəyəm. 15 il, 16 il, 20 ildir. Ha, olsun. Amma mən Səlay, hətta. Ünvan, axı belə deyək də, bizim ortaq dostlarımız da var. Mən ona görə belə deyək də, sizə ərk eləyərək bunu söyləyirəm ki, siz özünüz eləməsəz, sizi kənardan gəlib kim irəli çəkə bilər? Düzdür, özü düzdür. Də illah ki, bu sahədə. Düzdür. Ayaqdan dartarlar ki, irəli verməzdər. Düzdür, düzdür. Ona görə də bax, yazıları yeni oxuyanları sağ olun dəvət eləmişsiniz. Siz ona görə yeni görürlər də. Tez-tez görməlidirlər. Tez-tez, ekran vasitəsilə. Sosial şəbəkəyə nə var? Sosial şəbəkədə mənim nənəm də, indi Allah rəhmət eləsin, indi arvadın adını da çəkirəm. Məsələn də, söz var, deyir mənim nənəm. Mənim nənəm də bir dənə götürə paylaşar, özün reklam eləyər. Amma efirlərin yeri başqadır əlbəttə. Şərt. Televiziyanın çəkisidir, televiziyanın əzəmətidir. Gəlsin də o TikTokda o istənilən belə deyək də lazımsız şeyləri paylaşanlar gəlsin televiziyaya yol açsın, görə yol açsa bilməz, yol açsa bilməz. Bilməz. Odur ki, belə deyək də bir-birimizi günahlandırırıq, amma ərkiyana mən bunu söyləyirəm. Siz mənim əzizlərimsiniz, Elnur mənim dəyərli qardaşımdır. Mənim ona həqiqətən hörmətim var, çünki o qabiliyyəti ilə, öz belə deyək, qanacağı ilə. Vaxtımız var, elədir mi? Var, 10 dəqiqə vaxtımız var. Gəlin canlı ifalarına davam eləyək. Olar mı? Canlı, hə, oxuyaq. Sən öz repertuarından oxuya bilərsən. Öz repertuarından sən də cəbələ eləyək. Bizim vaxtımız var da. Öncə Elnurdan öz repertuarına aid olan mahnını dinləyək. Canlı-canlı. Aha, canlıdır. Daha sonra digər canlı ifalarda bərabər şəkildə Selay və Ünvanla dinləyəcəyik. Buyurun, musiqiçi dostlarımız. Faşurdan xahiş oldu. Sən mənim eşq ilə bax gözlərimə, mən o gözlərdəki sevdamı gəzim, bağla möhkəm qara tellərinə məni, düşüm arxanca bu dünyanı gəzim. Sən məni eşq ilə bax gözlərimə, mən o gözlərdəki sevdamı gəzim, bağla möhkəm qara tellərinə məni, düşüm arxanca bu dünyanı gəzim. Həsrət çəkəm, çıxmalıyam mən o yarın ürəyi, bir dəfəli bu sevgimizə xəst çəkəm. İstəmirəm, o mənim üçün əziyyət çəkəm. İstəmirəm, gözü yolda həsrət çəkəm. Çıxmalıyam mən o yarın ürəyi,
döfeli. Sıcak. Ne misralar bozdum, sana bu şeyi yandım, sana bu şeyi yandım. Gülüm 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 gülüm. Sağ olun kardeşler, Allah sizi bağırsın. Oldu Allah diye. Biraz da yapman da yani bu arada. Allah sizi bağırsın. Aha. Ya az da olsa ha varam varam. Yavaş yavaş her şey yaxşı olacak, her şey düzelecek. Vaxtımızı söyleyecekler. Ben de o vaxt. Aha. Gəlin bir de edək. SMS'lere nəzər yetirək. Daha sonra kısa reklam fasiləsindən sonra canlı ifa ilə davam eləyəcəyik. Hazırlaşacaklar. Belə deyək də, belə təklif elədi. Özləri təklif etdi ki, Selayda, Ümmanda ki, elə bərabər şəkildə bir canlı ifa təqdim edərlər. Maşallah olsun. Yenə SMS'lerimiz gəlməkdədir. Salam mələkim, Ramidə xanımdır sizə yazan. Lənkərandan sizi salamlayırıq. Həmişə olduğu kimi mükəmməlsiz Mikail müəllim, var olun. Baxan gözləriniz var olsun. Qonaqlarınızı salamlayıram. Mənim adımdan salam söyləyin. Ramidə xanım sizə salam söyləyiriz də Lənkərandan. Bəli. Salam, hər vaxtınız xeyir olsun. Mənim də adım Selaydır. Deməyin ki Selayda yoxdur. Mənim də adım Selaydı yazıblar. Aha. Görüm hansı sonu 7421 olan nömrə yazıb. Yəni necə? Ünvanlar da yazsınlar. Ünvanlar varsa yazsınlar. Yazsınlar. Eləcə də maşallah SMS-də də Biləsuvardan sizə salamlar olsun. İlhamdır yazan. Mənim adaşımı da dəvət edin. İlham Xan Hüseyn oğlunu. Yazıblar, aha. İnşallah, inşallah dəvət edərik. Salam, hər vaxtınız xeyir olsun yerli. Həmişə olduğu kimi sizə baxırıq, qonaqlarınızı salamlayırıq. Yazan Seymur Qubadlı. Hə, ona görə yerli yazıb. Aha, var olsunlar. Hər vaxtınız xeyir olsun. Qonaqlarınıza salamlar söyləyirəm, Mikail müəllim. Verişinizin vaxtı azdır, çox edin. Biz də tamaşa edək, mən işdəyəm, arada baxa bilirəm, Aydın yazıb. Elə arada baxın siz, işinizi də əvvəl verməyin. Necə? O bizə bəsdir, hə? Bəs eləyir də, yəni işdən bir. Salam, hər vaxtınız xeyir olsun. Yazan doktor Günel xanımdır. Mən də sizə klinikamızdan tamaşa edirəm. Həkimlərimiz adından sizə salamlar olsun, qonaqlarınızı salamlayıram. Bizim şərəfimizə bir həkim mahnısı, həkim mahnısı var. Ya həkim qız mahnısı var. Elə bir. Həkim mahnısı olmalıdır. Var. Necə? Var, bilirəm, bilirəm o həkim. Bizim repertuarda həkim olmasa da, amma inşallah əlavə eləyəcəyik mütləq. Gələn verilişlər inşallah. Yo, belə eləyəcək. O siz ki canlı ifa eləyəcəksiniz. Ha, necə oldu adı? Günel xanım. Aha. Günel xanım. Klinikanızda çalışan bütün həkimləri salamlayırıq. İndi bilmək, yəqin öz otağınızdasınız, yox, foyedə baxa bilirsinizsə. Odur ki, bir neçə dəqiqədən sonra bir çıdırğın mahnılar olacaq ki, belə ax xalatla belə rəqs eləyəcəksiniz siz də. Var olun. Aha, klinikanın adını da yazıblar, amma belə deyək də, efir qayda qanununa görə reklam qaydaları varsa, var deyə üzr hesab eləyin ki, klinikanızın adını çəkə bilməyəcək, amma hər halda Günel xanımı salamladımsa, elə klinikada çalışan həkimlər də bildilər ki, kimləri salamlayırıq. Hər vaxtınız xeyir olsun, adım Gülnardır. Bugün mənim 14 yaşım tamam olur, məni təbrik edin, xahiş edirəm. Gülnar, sən yaxşı qızsan. Gülnarın 14 yaşı var, xatırlamaz o tamaşanı. Sən həmişə mənimləsən. Tamaşası Yaşar Nuri, Firəngiz Mütəllimova. Firəngiz xanım da o da adı Gülnar idi. Orada Yaşar Nuri'nin bir sözü idi. Allah rəhmət eləsin Yaşar Nuriyə. Deyir Gülnar, sən yaxşı qızsan. Gülnar, sən yaxşı qızsan. 14 yaşın mübarək olsun. Gülnar xanımı buradan salamlayıram. Bizim yəni belə ailəvi münasibətlərimiz var. Gülnar xanım. Bəli, tamaşadakı Gülnar xanım. Hə, tamaşadakı Gülnar xanım. Amma bu da bizim Gülnar. Tamaşadakı Gülnar xanımla münasibətiniz var. Bəli, ailəvi. Bəli,
Salamlayıram onu. Öpürüm. Eşk olsun, salamlar olsun. Elə bildim həmin günlərdir. Yox, dedim, bu tamaşadakı günlər xanımdan belə. Maşallah olsun. Bizə tamaşa edənlər, həm həkimlər var, müxtəlif peşə sahibləri var. Mən bir düz deyim, mən Ramiz Rövşəndən şeir söyləyirəmsə, Zərimxan Yaqubdan şeirlər, Rüstəm Behrudidən, Salam Sarvandan, Çağdaş ədəbiyyatımızı nəzərdə tuturam, Bəxtiyar Vahabzadədən, Musa Yaqubdan, mən deyə bilmərəm ki, mən şeir yazıram. Çünki mən olan şeirlərini söyləyirəmsə, o dahilərin, mən deyə bilmərəm. Amma belə də hərdən özüm cızma qara eləyirəm, müxtəlif peşə sahiblərini dedim, belə deyim, müxtəlif eşənliklərində bunu deyirəm, yəni öz sözlərimdir ki, inciməsin sözümdən başqa peşə sahibi. Arzularam işiniz həmişə bizə düşsün. İşimiz toy büsatdır, çal-çağırdır, həyatdır, hər sözümüz nabatdır. İşiniz bizə düşsün, ağrımasın canınız, həkimə yol düşməsin, müstəntiq kitabına sizlərdən qol düşməsin. Radar sizi çəkməsin, ürəyə xal düşməsin, elə eləyin, işiniz həmişə bizə düşsün. Valla, bizim işimiz deməkdir, gülməkdir. Çal çağırdı. Valla bizim arzumuz her zaman o olub ki, ay Allah, toy olsun, biz de gedək o toyda, aparıcı qismində, müğənnilər müğənni qismində, musiqiçilər musiqiçi qismində iştirak eləsinlər. Bundan gözəl arzu ola bilməz ki. Yox. Valla, odur ki, mən arzulamırdım, çünki sözlərim var idi. Amma olarsız da olmaz. Mən arzu edirəm ki, qısa reklam fasiləsindən sonra... arzu edirəm də, yəni arzuluyuram, diləyirəm. Mənə elə baxma, diləyirəm. Diləyirəm ki, reklamlardan sonra canlı ifalarla qayıdış edək. Reklamlar. Teşekkürler.
Canlı ifalar səsləndi Selay və Ümmandan Xarı Bülbül instrumental ansamblı Firdosi. Var olun hər biriniz və hər gün, həftə içi hər gün bizlərlə bərabərsiz. Təşəkkürlər. Yenə SMS-lərimiz var. Yazırlar, salam Mikail bəy, Qax rayonunun Sarıbaş kəndindən sizi salamlayırıq. Anam sizi çox istəyir, hər gün baxırıq. Sizin efirə var olası. Salam necəsiniz? Yazan Ayazdır, Zərdabdan salamlar olsun qonaqlarınıza. Salam Mikail bəy, Gürcüstana salamlayırıq sizlərə. Elnur Valehdən gülün manısı olar mı? Yazıblar. Salam Mikail müəllim, mənim bir oğlumu bu il yanvar ayında əskərliyə gedib, hərbi xidmətə gedib. Sağ salamat gəlsin inşallah. Onu çox sevirəm, canım oğlum. Bayramını təbrik edirəm. İkinci oğlum da bu il aprel ayında əskər yola salacağım. Allah bütün baraları qorusun. Əskər anası olmaq çox gözəldir. Eşq olsun. Şərəflidir. Şərəflidir. Hər halda bu yolu keçməlidirlər. Yəni. Allah qorusun şəhidlərimizi, Allah rəhmət eləsin. Bütün əskərlərimizi Allah təala qorusun. Eləsin. Azərbaycan oğulları kimi mərd oğulları dünyanın heç bir yerində yoxdur. Əlbəttə ki. Vallahi. Var olsunlar, sağ salamat gedib gəlsinlər inşallah toylarına gələk. Salam Mikail müəllim, Xasmazdan yazıram, siz salamlayıram. Qonaqlarınız əladır. Elnurdan gülün mahnısı niyə oxumadı? Yazıblar. Aha. Salam Mikail bəy, bugün anamın doğum günüdür. Onu qızı Reyhan, Əlvan, Lalə və Turan təbrik edir. Oğuz rayonundan yazıram sizə. Var olun. Salam İsmailı rayonundan Diyallı kəndinə sizə salamlar olsun. Bugün mənim və nəvəmin ad günüdür. Mən Vaqif müəllim sizə təşəkkürümü bildirirəm. Yazıblar. Eşq olsun. Salam necəsiniz? Sizə hər zamanki kimi baxırıq qonaqlarınıza salamlar olsun. Mən sizə Şəmkirin Şiştəpə qəsəbəsindən yazıram. Eşq olsun. Var olun. Çox SMS-lər var, amma belə eləyədir. Hər halda üzrlü hesab eləsinlər ki, bizim tamaşaçılar onların gülüm-gülüm mahnısını yaman çox istəyirlər. Ha. Vaxtımız var. Nə qədərdir vaxtımız? Var. Gülüm mahnısı var bizim, gülüm-gülüm mahnısı. Hazırdır. Yollamısınız? YouTube-dan. Yox, oradan eləyəmiz. Yəni siz özünüz yollayardınız o mahnını. Kömək üçün buradadır. Yaxşı, belə eləyək. Növbəti bir mahnı nə eşidək daha sonra? Sənin növbəti bir mahnın var. Var da göndərmişəm. Buyur, buyur, buyur. Gah inciyirsən, məni dindirmədiyirsən, qıskanıb dava salırsan, sanki bundan əz alırsan. Nə qədər canım desəm də, qucaqlayıb istəsəm də, xeyrinə söyləsəm də, görmürəm üç gündüyünü, dilsən öz bildiyini, sevən üzmə sevdiyini. Alınmır ayrıla biz, buna bir el az qıla biz. Sənin də canım qutarsın, mənim də canım qutarsın. Ya da gəl dost ola biz, buna bir el az qıla biz. Sənin də canım qutarsın, mənim də canım qutarsın. Buna baxma, heç kəsi yaxın buraxma. Sənin bu sözlərin ilə ölüb gedəcəm darıxma.
kalbimin parası san sen, gözümün karası san sen, başımın belası san sen. Ne kadar canım desen de, kucaklayıp istesen de, bak eğrine söylesen. Kalın murayla biz, buna bir el azgıla biz. Senin de canım yutarsın, benim de canım yutarsın. Ya da gel dost ola biz, buna bir el azgıla biz. Senin de canım yutarsın, benim de canım yutarsın. Alınmır ayrılabiliriz, buna bir el azgılabiliriz. Senin de canın kurtarsan, benim de canım kurtarsın. Ya da gel dost olabiliriz, buna bir el azgılabiliriz. Senin de canım kurtarsan, benim de canım kurtarsan. Alın murayla biz, buna bir el azgıla biz. Senin de canım yutarsın, benim de canım yutarsın. Ya da gel dost ola biz, buna bir el azgıla biz. Senin de canım yutarsın, benim de canım yutarsın. Bəh, sevgiyə bax, sənin də canım qutarsın, mənim də canım qutarsın. Gəh deyir, dost olaq, gəh də deyir, buna bir əlac tapaq. Valla, onların hamısı bəhanədir. O söz var, geç sözü var, sevgilə bir-birinə geç sözü deyir. Ha. O geç sözündə 6849 gəl sözü var. Bəli, bəli. Çox, bəlkə də çox. Yətər ürəyə dolu deyir bu deyir. Selahın ürəyə əməli başdı, doludur, doludur. Geç dediklərin çox olub. Olub. Aha. Və bir daha geri qayıtmayıb. Yox, qayıdıblar. Qayıdıblar. Yer tapmayıblar qayıtma. Yəni o yer olmayıb artıq. Dedi. O bir söz var. Dedi. Məndən salam söyləyin bütün aşqlarıma. Bütün aşqlarıma. Bəli. Yer olmayıb da qayıtsınlar. Yer olmayıb çünki yeri dərhal tutulub. Bəli. Nə gözəl. Nə gözəl. Həmən, həmən, həmən. Davam edirik növbəti mahnılarla. Elədir mi? Vaxtımız da var. Aha, telefona deyirlər. Bax, maşallah, maşallah. Sonra bizim, belə deyək də, inciyirlər bizim tamaşaçılar. Ki, aha. Nə olar, sizin verilişə anam, atam baxır, oxuyun da SMS-imi. Bugün mənim ad günümdür. 12 yaşım olur, xahiş edirəm. Qonaqlarınız təbrik etsinlər yazıblar. Adı nədir? Amma yazmamısınız Ləman da, hə. Ləman. 12 yaşı tamam olur Ləmanın. Yazıb ki, atamanan baxır ha. Hə, can. Allah can sağlığı versin. Mən də öz adımdan təbrik edirəm Ləman balanı. Böyük qız olasan, insta girəsən, Allah təala sənə can sağlığı, ailənin sevinci olasan, öpürəm səni. Mən də təbrik edirəm gözəl balamızı, can sağlığı, uzun ömür, xoşbəxt olsun. Öpürəm səni. Ləman təbrikləri gördün mü? Bahalı təbriklər idi ya. Əsəbləşməyə və dəydi də yəni Ləman. Bəli, bəli. Salam, necəsiz? Yazan, yazan Orxandır yazıb. Salam olsun qonaqlara, Orxan, salamını çatdırdım. Salam, nəfəs qızımın 2 yaşı olur. Onu atası Rafael, anası Şəlalə təbrik edir. Nəfəsi də mən 2 yaşı münasibəti ilə təbrik edirəm. Öpürəm o gözəl balanı, bağrıma basıram. Allah valideynlərinə gözü dolusu versin və nəfəs də bir xüsusi nəfəs verib o ailəyə gəlişi ilə və uğurları ilə də sevindirsin atasını, anasını, atası Rafael, anası Şəlaləni. Eləcə də salam. Hər vaxtınız xeyir olsun. Mən sizə Cəlilabadın Hamar Qışlaq kəndindən tamaşa edirəm. Adımdan qonaqlara salamlar söyləyin yazıblar. Bəli, çatdırdıq biz də təbii ki. Vaxtımızı söyləyin, mən vaxta görə istəyirəm. Aha, reklam fasiləmiz olacaq. Reklam fasiləsindən sonra mən təşrif, bütün mahnılarınız var, bilirəm. Belə deyək də, Selayın ifası ilə qayıdış edək.
Selayın ifasından sonra təbii ki yenə ünvandan mahallar dinləyəcəyik. Yazan əlləriniz var olsun. Valla mən bunu tam ürəklə və sevinərək deyirəm. Tam sevinirəm. Çünki hər dəfə zamana görə çox SMS-ləri də oxuya bilmirəm ki maşallah olsun. Bax telefonda o qədər SMS-lər var ki prodüser də indi mənim qulağıma söylüyor ki çox yerlərdən baxanlar var. Hər biriniz var olun. Baxan gözləriniz var olsun. Siz baxmasaz bizim burada iştirakımız heç nəyə gərəkdir. Ad günü olanları da təbrik edirik. Hazırda qısa reklam fasiləmiz olacaq. Söylədiyim kimi vəd verirəm. Ekrana balaca da yaxın əyləşin. Çünki reklamlardan dərhal sonra Selayın növbəti bir ifası ilə qayıdış edəcəyik. Bəli, reklamlar. Yaşadım her günü tekrardan Xoşbəxtliyimi itirmişəm Mən axtarım harda Çıx gəl gözüm Sən gedəndən qaldı yollarda Hər dəfə sonlarda Sanki dərt yığılır Tək qalanların çiyninə tonlarla Yerdən göy qədər axlayam Susma danış qorxma Qəlbimdə sən sənsizlik Benzin sən çaxma Hər neyləsən razıyam Sən mənə baxma, hərdən yarım gör barı tək qalır bu evdə bir axma. Qalsam da tənha, mən yaşadım sənlə, yoxluğun varlığın qədər gözəldir gəlmə. Dəymə, qəlbimə dəymə, içimdə bir his var, amma minlərlə kəlmə. Qalsam da tənha, mən yaşadım sənlə, yoxluğun Gözəldir gəlmə, dəymə, qəlbimə dəymə İçimdə bir his var, amma minlərlə kəlmə Gəlmə, gəlmə. Əla mahnı. Melodiyası da çox qəşəng idi. Belə deyək də, sözlərlə melodiya bir-birini tamamlayırdı. Təşəkkürlər İfaya görə. Yeni mahnındır yoxsa? Qısa müddətdə çıxıb bu da. Bu ilin mahnısıdır. Bunu bu çox özdə qəmli bir vaxtlarım idi. Onu da oxumuşam. Aranjman söyləyilə kim? Aranjman Rəhman Əliyev. Rəhman Əliyev. Əla, əla. Aranjman da yaxşı edir, əlmə? Elnur. Bizim də mahnıları eləyən Rövşən Muhammed,
Kardeşimi de salam verelim böyle zaten. Çok sağ ol. Çok çözeldi. Yani hoşuma geldi. Çok sağ ol. Bizden ise ildi artık Röşen Muhammed'den iştiri. Allah onun canı sağlamat etsin. Bizim de mahallara böyle güzellikler verir. Rahman kardeşimiz de öyle. Eziyeti kesen herkese. Teşekkürler. Bəli. Söyleyirler yine ki SMS'ler çoktu ama üzürü hesab eləsinler. Sabah vaxt olarsa ben SMS'leri, yani bugünkü SMS'leri de səsləndirərəm. İndi ola bilər ki o SMS'lerde ad günü qeyd eləmişsiniz. Yenə üzürü hesab eləyin. Sabah mütləq şəkildə o ad günləri varsa onları səsləndirəcəm. Elə sabah gələn qonaqlarımızla bərabər sizləri təbrik edəcəyik. Sabah da bugünkü kimi çox maraqlı qonaqlarımız olacaq. Bizim hər birimizin sevimlisi Manaf Ağayev, Arzu Qarabağlı və tikinti üzrə mütəxəssis Günel Xanmədli bizim qonağımız olacaq. Odur ki, Mikayılla 5 günə baxmağa dəyər. Gözünüz Kanal S-də olsun. Qonaqlarımızın hər birinə təşəkkürümü bildirirəm. Elnur Valeh oğlu, Elnur Valeh, var ol. Təşəkkürlər. Çox sağ ol. Çünki belə deyək də, mən çox istəyirdim sən gələsən. Çox istəyirdim ki, görünəsən. Odur ki, bax, digər qonaqlarımız da, hər biriniz var olun. Selay da, Ümman da. Amma Ümman öz mahnısı ilə sağollaşacaq. Mahnım var. Sağ olun, salamat qalın. Ümmanı dinləyirik. Yaşadığım acıları senden soralarım, o sağalmaz yaraları ruhumu götürüp de gezmediğim haraları senden soralarım, dediler deyip araları tükenip istim yokluğuna, katileler var her yanda, dözdüm dözdüm yok. Batmadı ümmanda, yüreğe ona sözüm var indi, ne sende de özüm var indi. Beste yürüdün yar yarın atmaz, ah hemen dertten bizim var indi. Yüreğe ona sözüm var indi, ne sende de özüm var indi. Beste yürüdün yar yarın atmaz, ah hemen dertten bizim var indi. Yaşadığım acıları senden soraları, o sağalmaz yaraları ruhumu götürüp de gezmedim haraları senden soraları, dediler deyip araları tükenip istim yokluğuna, katileler var her yanda, dözdüm dözdüm yokluğuna. Dertleri batmadı ümmanda, yüreğe ona sözüm var indi, ne sende de özüm var indi. Beste yürüdün yar yarın atmaz, ah hemen dertten bizim var indi. Yüreğe ona sözüm var indi, ne sende de özüm var indi. Beste yürüdün yar yarın atmaz, ah hemen dertten bizim var indi. Verilişe Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Körpü Mebel və M2U Butikin sponsorluğu ilə baxdınız.